İdmançıların bayram sərgüzəşləri qədim içəri şəhərdə. Yumurta döyüşdürəcək, güləşəcək. Futbolçular, cüdoçular və güləşçilərə qarşı yarışdılar. Yumurta döyüşdürdülər. Cəbrail papaq da gətirməz deyirəm. Papaq atıb. Papağımı attım, papağı götürdü, vermədi. Tonqaldan tullandılar. Qapını döyək, qapını açan olsa papağı atan qaçaq. Asıb görürsən, sən də deysən alınmır. Və musiqili qonaqlarla əyləndilər. Gəl Novruzum, 20 mart, saat 21:00-da. CBC Sportda.